Ermənistan ehtiyatda olan hərbçiləri toplayır. Paşinyandan qərar. Ermənistan hökuməti ehtiyatda olan hərbçilərin hərbi təlimlərə cəlb edilməsi barədə qərar qəbul edib. Unikal xəbər verir ki, bu barədə Ermənistan baş naziri Nikol Paşinyan hökumətin bugünkü iclasında məlumat verib. Onun sözlərinə görə, 2023-cü ilin mayın 1-dən iyulun 7-si daxil olmaqla 1-ci qrup ehtiyatda olan 1-ci və 2-ci dərəcəli hərbi qulluqçuların, gizir və zabitlərin təlim məşq toplanışı olacaq. Təlimlərə 2715 nəfər Ermənistan vətəndaşı cəlb olunub.